Mənə Akstafadan bir bacımız zəng elədi. Dedi ki, üç bacı, iki qardaşı. Qardaşımızın biri avtomobil qəzasında dünyadan köçdü, cavan yaşında. İstəyirəm onun xatirəsinə bir şeir yazasız. Allah rəhmət eləsin, məkanı cənnət, ruhu şad olsun inşallah qardaşımızın. Və mən də götürüb yazdım ki, mən qardaş itirdim dağlardan böyük. Qardaşım olmasa günüm xoş olmaz. Gedişin dərd olub qəlbimə mənim qardaşım. Bir ömür yaram sağalmaz. Üç bacının bir qardaşı qoyulubdu məzar daşı. Ağlar qalıb bir qardaşı, qardaşsız bacının dayağı olmaz. Ağlar qalıb bir qardaşı, qardaşsız bacının dayağı olmaz.